Hörmətli media nümayəndələri, hər birinizi İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinin 2021-ci il üzrə fəaliyyətinin ilkin nəticələrinə dair konfransında görməkdə şadıq. Hər birinizi salamlayırıq. İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinin bugün sizə illik hesabatının ilkin nəticələrini açıqlayacağım. Öncədən qeyd etmək istəyirəm ki, 2021-ci ilin aprel ayından etibarən bütün ölkədə icbari tibbi bir sığorta tətbiq olunur. Artıq bu sistem təbbin tabiliyindəki bütün tibb müəssisələrini və bütün ölkə ərazisini əhatə edir. Qeyd etmək yerinə düşər ki, bu Azərbaycan müstəqillik qazanandan sonra səhiyyə sahəsində həyata keçirilən ən geniş miqyaslı islahatdır. Təbii ki, bu səhiyyə sahəsində aparılan islahatlar Cənab Prezident İlham Əliyevin və səhiyyə və sosial sahəyə xüsusi həssaslığı və daim diqqəti ilə seçilən Mehriban xanım Əliyevanın xüsusi nəzarəti altındadır. İcbari tibbi sığorta sisteminin əsas məqsədi əhaliyə göstərilən tibbi xidmətlərin keyfiyyətinin artırılması və əlbəttə ki, əlçatanlığın təmin olunmasıdır. O cümlədən bizim digər məqsədlərimizdən biri də tibb müəssisələrində xidmət göstərən, təbbin tabiliyindəki tibb müəssisələrində əhaliyə xidmət göstərən tibb heyətinin layiqli həyat səviyyəsini təmin edən əmək haqqı ilə təmin etməkdir. Bugünkü mətbuat konfransında sizə tibbi statistik göstəricilərimizi açıqlayacağıq. O eyni zamanda özəl dövlət tibb müəssisələrində göstərilən tibbi xidmətlərin ilk onluğu ilə təqdim edəcəyik. Səhiyyə işçilərinin əmək haqqının artırılması istiqamətində görülən tədbirlərdən barədə sizə məlumat verəcəyik. Maarifləndirmə tədbirləri, vətəndaş müraciətləri haqqında və bizim idarə heyətinin qərarı ilə tibb müəssisələrinə İxtisaslı kadr çatışmazlığının aradan kaldırılması için 2 illik bir program kabul olunub. Bu program hakkında sizlere daha etraflı məlumat vereceğim. Sonunda ise elbette ki suallarınızı cevaplandıracağım. Tibbi statistik göstericilere geldik de. Artık ekrandan da gördüğünüz gibi 2021-ci il ərzində tibb müəssisələrinə təqribən 4 milyondan çox pasiyent müraciət eləmişdir. 4 milyondan çox pasiyent 10 milyon dəfədən çox müraciət eləmişdir və ümumilikdə təbbin tabiliyindəki dövlət tibb müəssisələrində pasiyentlərə 22 milyondan çox tibbi xidmət göstərilmişdir. Xidmət göstərilən əhali qrupunun 77% 18 yaşından yuxarı əhali qrupunu əhatə edir, 23% isə uşaqlardır. Ekranda siz görürsünüz yanvar ayından dekabr ayına kimi, yəni bir ərzində göstərilən 22 milyon tibbi xidmətin bölünməsini, aylar üzrə bölünməsi ilə tanış ola bilərsiniz və ən çox tibbi xidmət göstərən tibb müəssisələrinin siyahısı ilə də bu siyahıdan tanış ola bilərsiniz. Birinci yerdə Mingəçevir Şəhər Mərkəzi Xəstəxanası dayanır. Yəqin ki, özünüz də bu ad sizə təəccüblü gəlmədi. İcbari tibbi sığortanın həyata keçirildiyi, pilot layihə şəklində həyata keçirildiyi 3 xəstəxanadan biridir və pilot layihədən sonra da əhaliyə ən çox tibbi xidmət göstərən tibb müəssisələrinin siyasına demək olar ki, aylar ərzində də həmişə başçılıq edib. İkinci yerdə Gəncə Birləşmiş Xəstəxanasıdır. Sumqayı Tibb Mərkəzi üçüncü yerdə qərarlaşıb. Dördüncü yerdə Xaçmaz Rayon Mərkəzi Xəstəxanası dayanır. Beşinci yerdə Respublika Klinik Xəstəxanası. Altıncı yerdə Bakı Klinik Tibbi Mərkəzi, Yevlax Rayon Mərkəzi Xəstəxanası 7-ci yerdədir, Quba Rayon Mərkəzi Xəstəxanası, Bakı 5 saylı şəhər klinikası, onluğu isə Şəki Rayon Mərkəzi Xəstəxanası bağlayır. Dövlət tibb müəssisələrində ən çox cərrahi əməliyyat icra olunan tibb müəssisələrinin siyahısı da ekranda göstərilmişdir. Birinci yeri Mərkəzi Neftçilər Xəstəxanası rəhbərlik edir siyahıda. Mingəçevir Mərkəzi Xəstəxanası yenə də ən çox cərrahi əməliyyat olunan tibb müəssisələrinin siyahısındadır. Sabunçu, Gəncə, Zakatala, Mirqasımov adına Respublika Klinik Xəstəxanası, Şəki Rayon Mərkəzi Xəstəxanası, Sumqayıt Tibb Mərkəzi, Göyçə və Bərdə Rayon Mərkəzi Xəstəxanaları da siyahıda yer alırlar. Ölkədə ən çox təbbin tabiliyindəki dövlət tibb müəssisələrində ən çox icra olunan cərrahi əməliyyatların siyahısı isə bu tərəfdə ekranda görürsünüz. Birinci yerdə mamalıq prosedurları yer tutur. İkinci yerdə qadın cinsiyyət üzvləri üzərində aparılan əməliyyatlar, həzim sistemində aparılan əməliyyatlar, əzələ skelet sistemində aparılan əməliyyatlar, gözdə, burun, ağız, udlaqda, endokrin sistemində aparılan əməliyyatlar və 10-cu yerdə dəri örtükləri sistemində aparılan əməliyyatların siyahısı ilə tanış ola bilərsiniz. Ən
çox müraciət olunan xəstəliklərin siyahısı ilə də ekrandan tanış ola bilərsiniz. Ambulator şəraitdə ən çox müraciət olunan xəstəliklərin siyahısı ekranda görülüb. Birinci yerdə tibbi müayinələrdir, qan dövranı sistemi xəstəlikləri, endokrin sistemi və maddələr mübadiləsi, o cümlədən qidalanma pozğunluqları ilə bağlı xəstəliklər üzrə müraciət çox olmuşdur. Tənəffüs sistemi xəstəlikləri, həzim sisteminin xəstəlikləri üzrə, sümük əzələ sisteminin birləşdirici toxmanın xəstəlikləri üzrə, sidik cinsiyyət sisteminin xəstəliklərlə bağlı müraciətlər sayı ilk onluqda yer alır. O cümlədən mamalıq, ginekologiya, gözün və gözün əlavə aparatının xəstəlikləri və onluğu zədələr və zəhərlənmələrlə bağlı müraciətlər bağlayır. Bildiyiniz kimi, təbbin tabiliyində göstərilməsi mümkün olmayan tibbi xidmətlər üçün göndəriş vərəqəsi verilir. Agentlik 2021-ci il ərzində təbbin tabiliyində göstərilməyən tibbi xidmətlərin göstərilməsi üçün 27 sayda dövlət özəl tibb müəssisəsi ilə müqavilə bağlamışdır. Bir il ərzində, deməyək, bu statistika nəzərə alın ki, 11 ayı əhatə edir, yanvar və noyabr ayları üzrə 19.156 nəfərə özəl tibb müəssisəsində xidmət göstərilməsi üçün göndəriş vərəqəsi verilmişdir. Onların 541 nəfərini uşaqlar təşkil edir. Özəl tibb müəssisələrində göstərilən tibbi xidmətlər üçün agentlik tərəfindən 11 ay ərzində 24 milyon vəsait ödənilmişdir. Bu barədə də məlumatı siz ekrandan görə bilərsiniz. Sahələrə gəldikdə ki, ən çox hansı sahələr üzrə göndəriş vərəqəsi verilib, bu barədə də rəqəmləri, statistik rəqəmləri ekrandan tanış ola bilərsiniz. Bir neçəsini sizin üçün səsləndirim. İnvaziv radioloji xidmətlər üzrə ən çox göndəriş vərəqəsi verilmişdir. Təxminən 7153 göndəriş vərəqəsi verilmişdir və bu sayda insan bu xidməti almışdır. 5700 nəfərə ürək və damar cərrahiyyəsi ilə bağlı göndəriş vərəqəsi verilmişdir ki, onların 247 nəfərini uşaqlar təşkil edir. Oftalmologiya, urologiya, nevrologiya, neyrocərrahiyyə, travmatologiya, lor xidmətləri, ginekologiya və doğuş, ümumi cərrahiyyə ilə bağlı da ilk onluqda statistik rəqəmlərdən tanış ola bilərsiniz. Özəl tibb müəssisələrinin sayı ilə bağlı sizə bir məlumat verim ki, 2021-ci ildə bunların sayı 27 idir. Hazırda isə yeni siyahını siz ekrandan görə bilərsiniz. Onların sayı 34-ə çatdırılıbdır. Agentlik xidmətlər zərfinin tarifləri ilə işləyə biləcək və müqavilə bağlamağa maraqlı olan əhaliyə keyfiyyətli xidmətlər göstərməkdə maraqlı olan tibb müəssisələri ilə müqavilələrini imzalamaqda davam edir. Bugün olan məlumata görə artıq 34-dür. Gələk əmək haqqı məsələsinə. Bu da çox vacib bir məsələdir və əhaliyə göstərilən tibbi xidmətlərin artırılması haqqında danışanda həmişə də qeyd olunur ki, tibb işçilərinin əmək haqqının artırılması da çox vacib məsələlərdən biridir. Biz də bunu rəhbər tutaraq tibb işçilərinin əməklərinin artırılması istiqamətində daim tədbirlər görürük. Sizin üçün ilkin nəticə olaraq bəzi rəqəmlər çıxartmışıq. Düşünürəm ki, bu rəqəmlər də sizin üçün maraqlı olar. Deməli, İki misal çəkəcəm ki, bu misallar artımı daha yaxşı ifadə edəcəkdir. İcbari tibbi sığortanın tətbiqindən əvvəl həkim cərrahın aldığı ən aşağı vəzifə maaşı 394 manat idi. Ən yuxarı vəzifə maaşı isə 440 manatdır. Yəni, cədvəldə də bu rəqəmdən siz tanış ola bilərsiniz. Hazırda isə icbari tibbi sığorta sistemində aylıq həvəsləndirici əlavə alan həkimin ən aşağı maaşı 534 manat, ən yuxarı vəzifə maaşı isə 22 min manatdan çox olmuşdur. Digər məbləğdən də göründüyü kimi, vəzifə maaşı alan həkimlərin əmək haqqı təqribən 36%, maksimum vəzifə maaşı alan həkimin əmək haqqısı isə 50 dəfə artmışdır. Digər bir nümunə haqqında da deyim, cədvəldə ikinci yerdə duran oftalmoloqdur. İcbari tibbi sığortanın tətbiqindən əvvəl oftalmoloqun aldığı ən aşağı vəzifə maaşı 394 manat, ən yuxarı vəzifə maaşı 440 manat olmuşdur. Hazırda isə işin nəticələrinə görə aylıq həvəsləndirici əlavə alan həkim oftalmoloqun ən aşağı vəzifə maaşı 529 manat, ən yuxarı vəzifə maaşı isə orta hesabla 12.769 manat olmuşdur. Məbləğdən də gördüyü kimi, minimum vəzifə maaşı alan həkimin orta hesabla əmək haqqısı 34%, maksimum vəzifə maaşı üzrə əmək haqqı alan həkimin orta hesabla 30 dəfə əmək haqqısı artmışdır. Növbəti slaytda isə orta
Orta tibb işçiləri, kiçik tibb işçiləri və qeyri tibb işçiləri ilə bağlı məlumat verilmişdir. Cədvəl çox aydın şəkildə qurulmuşdur. Ümid edirəm ki, oradan baxanda sizə mənzərə aydın olur. İcbari tibbi sığorta tətbiq olunmazdan əvvəl qeyri tibb işçisinin ən aşağı vəzifə maaşı 294 manat idi. Ən yuxarı vəzifə maaşı isə 665 manat idi. Hazırda icbari tibbi sığortanın tətbiqindən sonra ən aşağı vəzifə maaşı 406 manatdır. Ən yuxarı vəzifə maaşı isə 7123 manatdır. Yəni artımları həm faiz, həm də fərqlə ekranda görə bilirsiniz. Kiçik tibb heyəti üzrə də bir misal çəkmək istəyirəm. Vaxtı ilə icbari tibbi sığortanın tətbiqindən əvvəl ən aşağı vəzifə maaşı 250 manat, ən yuxarı vəzifə maaşı isə 282 manat olubdur. Hazırda ən aşağı vəzifə maaşı 290 manat, ən yuxarı vəzifə maaşı 342 manatdır. Yəni icbari tibbi sığortanın tətbiq olunduğu 2021-ci ildən söhbət gedir. Orta tip heyəti üzrə ən aşağı vəzifə maaşı 294 manat olubdur, ən yuxarı vəzifə maaşı 346 manat. İndi isə icbari tibbi sığortanın tətbiqindən sonra ən aşağı vəzifə maaşı 330 manat, ən yuxarı vəzifə maaşı isə 506 manatdır. Eyni zamanda ölkəmizdə elmi tədqiqat institutları var idi ki, orada da xeyli sayda həkimlər, elm işçiləri çalışırlar. Agentliyin qərarı ilə 8 elmi tədqiqat institutunda əmək haqqları artırılmışdır. Bu əmək haqqı artımı təqribən 470 işçini əhatə edir. Tədqiqat institutlarının siyasi 8 tədqiqat institutudur. Ekranda tanış ola bilərsiniz. Artımları isə eyni zamanda ekranda görürsünüz. Elmi şöbənin müdiri vəzifəsini daşıyan 500 manat məbləğində vahid tarif cədvəlindən əlavə maaş alacaqdır. Burayla da bağlı bir misal çəkdim ki, mənzərəni tam aydın görülsün. İcbari tibbi sığortadan tətbiqindən əvvəl elmi tədqiqat institutlarında çalışanlar vahid tarif cədvəli üzrə tutaq ki 14-17-ci dərəcə üzrə 423-529 manat alırdılar. Nəzərə alın ki 500 manat da onun üzərinə icbari tibbi sığorta əlavəsi gəlir, sabit aylıq əlavə gəlir və hazırda alacaq 923 1029 manat məbləğində və nəzərə alın ki bu aprelin 1-dən şamil olunacaqdır. 2021-ci ilin aprelin 1-dən və aylar üzrə yığılan məbləğlər də elmi tədqiqat institutlarında çalışan şəxslərin maaşlarına əlavə olunacaqdır. Digər vacib məsələ və Agentliyin idarə heyətinin qərarı ilə tənzimlənmən məsələ isə xarici ölkələrdə təhsil almış həkim mütəxəssislərin tibb müəssisələrinə cəlb olunması ilə bağlı proqramdır. Bu proqram bizim üçün çox əhəmiyyətli bir proqramdır. Çünki özəl tibb müəssisələrinə müraciət edən əhali arasında keçirilən kiçik sorğulara və məmurluğun öyrənilməsi ilə bağlı sorğularda məlum olur ki, əhali daha çox uzmanların qəbulunda olmağa, xaricdə oxuyanların həkimlərdən tibbi xidmət almağa çox maraq göstərirlər və bu səbəbdən daha çox özəl tibb müəssisələrinə üz tuturlar. Agentlik təbbin tabiliyindəki dövlət tibb müəssisələrinə uzman həkimlərin cəlb olunması üçün proqram qəbul edibdir. Bu proqram 2022-ci və 23-cü illəri əhatə edir. Proqramdan əsas gözləntimiz odur ki, əhaliyə göstərilən tibbi xidmətlərin keyfiyyəti yüksələcək və əlbəttə ki, uzman həkimlərimiz öz nəzəri və praktiki biliklərini digər həmkarları ilə bölüşəcəklər. Burada nəzərdə tutulub ki, cərrahi və radioloji profilli ixtisaslar üzrə uzman həkimlərə 5000 manat dəyərində əmək haqqı veriləcəkdir. Terapevtik və pediatrik profilli ixtisaslar üzrə isə terapevtik və pediatrik profilli ixtisaslar üzrə 5000 manatdan az olmayaraq, cərrahi və radioloji profilli ixtisaslar üzrə isə 6500 manatdan az olmayaraq əmək haqqı veriləcəkdir. Burada siz həmin ixtisaslar üzrə misallarla da tanış ola bilərsiniz. Onu da qeyd edim ki, uzman həkim, xaricdə təhsil almış həkim mütəxəssis daha çox da qazanc əldə edə bilər. Məsələn, aylıq göstərdiyi xidmətin məbləği 8000, 10000 manat da ola bilər. Bu minimal rəqəm 6500, 5000 manat onu göstərir ki, həmin cəlb olunan həkim o məbləğdən aşağı ala bilməz. Tutalım, 6500-dən artıq xidmət göstərərsə, tutaq ki, 10000 manat xidmət göstərərsə, onun əlavə bonusu maaşına əlavə olunacaqdır.
Ümumilikdə proqram üçün bir il ərzində 8 milyondan çox vəsait xərclənməsi nəzərdə tutulmuşdur. Bir məqamı da qeyd edim ki, bu proqramın icrası zamanı Bakı, Gəncə və Sumqayıt şəhərləri üzrə tibb müəssisələrinə üstünlük veriləcəkdir və bir il ərzində proqramda təqribən 100 həkim iştirak edə bilər. 60 nəfəri cərrahi ixtisaslar üzrə, 40 nəfərdən çox olmamaq şərti ilə isə terapevtik və pediatrik profilli ixtisaslar üzrə və bir dövlət tibb müəssisəsinə təqribən 10 həkimi işə cəlb etməyə icazə veriləcəkdir. Vətəndaş müraciətləri ilə bağlı məlumatları diqqətinizə çatdırmaq istəyərdim. 2021-ci il ərzində 25.373 vətəndaş agentliyə müraciət etmişdir. Müraciətlərin bölmələr üzrə bölgüsünü siz ekranda görürsünüz. Ən çox müraciət əlbəttə ki, müayinə və müalicə üzrə olmuşdur. Eyni zamanda çağrı mərkəzinə də daxil olan müraciətlərlə ekrandan tanış ola bilərsiniz. 2021-ci il ərzində 179.515 müraciət daxil olmuşdur ki, bunu da təbii olaraq böyük payı, təqribən 87.717 zəng koronavirus pandemiyası ilə əlaqəli olmuşdur. İcbari tibbi sığorta sahəsində maarifləndirmə tədbirləri davam etmişdir. 2021-ci ildə təəssüf ki, koronavirus pandemiyası səbəbindən birbaşa əhali ilə görüşlər keçirmək mümkün olmamışdır. Amma KİV-dən gələn bütün sorğulara cavab verilmişdir. 2021-ci il ərzində kütləvi informasiya vasitələrindən agentliyə 716 sorğu daxil olmuşdur ki, hər biri cavablandırılmışdır. 472 verilişdə icbari toxunulmuşdur. Təqribən 36 saat, efirlərimizin 36 saatı icbari tibbi sığorta haqqında görülən işlərdən bəhs etmişdir. Ümumiliyyətlə kütləvi informasiya vasitələrində mediada 13.409 məqalə dərc olunmuşdur. Sosial görüşlərin keçirilməməsi səbəbindən sosial mediada maarifləndirmə məsələlərinə xüsusi diqqət yetirilmişdir. Təqribən 4.680 post hazırlanmışdır. Bunların içərisində həm də videolar var. İcbari tibbi sığortadan istifadə edən şəxslərin həyat hekayələri vardır. Facebookda canlı yayımlarınız bu günə qədər də davam edir. Eyni zamanda bilirsiniz, real televiziyası ilə birlikdə icbari tibbi sığorta üzrə dövlət agentliyinin həftəlik canlı verilişləri vardır ki, hər həftənin 3-cü günü yayımlanır. Bukletlər çıxarılmışdır xidmətlər zərfi ilə bağlı. O cümlədən icbari tibbi sığorta haqqında bunları bilmək vacibdir bu məsələlərdən bağlı. Mənim sizə verəcəyim məlumatlar bu qədərdir. Sizin üçün aydın olmayan, soruşmaq istədiyiniz məsələlər varsa, buyurun, mən cavablandırmağa hazıram. İcbari tibbi sığortanın 2021-ci il üzrə fəaliyyətinə dair. Buyurun. Məsələn, bölgələrdə qalan vətəndaşlar, tutalım Bakıda icbari tibbi sığortanın xidmətlərindən yararlana bilər, lakin pandemiya ilə əlaqədar olan bir şeydir. Yəni bununla bağlı vəziyyət hal-hazırda necədir? Həmin xidmətlərdən Bakıda yaşayan vətəndaşlar hər hansı bir bölgəyə səfər edib və orada bir icbari tibbi sığortanın xidmətinə yararlanmaq üçün təşəkkür edirəm, minnətdarım. Elə verdiyiniz sualların cavabları bir-birindən əlaqəlidir. Bildiyiniz kimi, bu günlərdə göndəriş vərəqəsində dəyişiklik olmuşdur. Əsas dəyişiklik ondan ibarətdir ki, hər bir şəxs yaşadığı rayondan, qeydiyyatda olduğu ərazidən asılı olmayaraq təbbin tabiliyindəki istənilən tibb müəssisəsinə müraciət edə bilər. Məsələn, Şəki rayon qeydiyyatındadır. Bakı şəhərindəki təbbin tabiliyindəki istənilən tibb müəssisəsində ambulator müayinə, müalicə üçün müraciət edə bilər. İkinci əsas dəyişiklik isə təcili hallardan bağlıdır. Bildiyiniz kimi, bayaq da sizə göstərdiyim kimi 34 dənə tibb müəssisəsi ilə agentliyin müqabiləsi vardır və göndəriş vərəqəsi ilə hər bir şəxs gedib orada müalicə, müayinə oluna bilər, təbbin tabiliyində göstərilməyən tibbi xidmətləri ala bilər. Əsas dəyişikliyin mahiyyəti ondan ibarətdir ki, əgər təcili hal yaranarsa, vətəndaş ölkədə fəaliyyət göstərən istənilən özəl tibb müəssisəsinə müraciət edə bilər və bu təcili haldırsa, həmin özəl tibb müəssisəsi ona xidmət göstərməlidir və agentlik həmin xidmətlərin pulunu xidmətlər zərfində göstərilən tariflə özəl tibb müəssisəsinə ödəməyə hazırdır. Yetər ki, bununla bağlı bizə müraciət olunsun, təcili əsaslandırılan sənədlər təqdim olunsun.
özel tibb müəssisəsi tərəfindən və biz vətəndaşa orada göstərilən xidmətin dəyərini xidmətlər zərfində nəzərdə tutulan tarifdən ödəyəcəyik. Buyurun. Hər vaxtınız xeyir. Aha, təşəkkür edirəm Aslan Radioya. Mən elə indi dediyim məsələ buydu. Deməli, özəl tibb müəssisələrində təbibin tabiliyindəki tibb müəssisələrində göstərilməyən tibbi xidmətləri almaq mümkündür. Yəni tutalım, hər hansı bir tibbi xidmətə ehtiyac var. Bəyəx özəl tibb müəssisələri ilə bağlı sizə göstərilən tibbi xidmətləri siyasını bir daha gəlim, daha əyani göstərmək üçün. Baxın, burada tanış olursunuz ki, əsasən özəl tibb müəssisələrində hansı tibbi xidmətlər göstərilir. Bu kimi hallarda özəl tibb müəssisəsində vətəndaş tibbi xidmət ala bilər. Yəni bir də təcili halda, təcili haldan bağlı məsələn bir daha nəzərinizə çatırım. Əgər vətəndaşın təcili və təxirə salınmaz tibbi xidmətə ehtiyacı olarsa və ona ən yaxın özəl tibb müəssisəsinə müraciət edərsə, bu özəl tibb müəssisəsinin agentliklə müqaviləsi olub olmamasından asılı olmayaraq agentlik həmin tibbi xidmətlərin dəyərini xidmətlər zərfində göstərilən tarifə əsasən ödəməyə hazırdır. Yəni agentliyin müqaviləsi olub olmaması əsas deyil. Əsas odur ki, bu tibbi xidmətlər təcili və təxirə salınmazdır. Vətəndaşın buna ehtiyacı var və vətəndaş özəl tibb müəssisəsi bununla bağlı bizə müraciət edərsə, biz həmin ödənişləri tarif əsasında ödəməyə hazırıq. Bəli, əgər üst-üstə düşmürsə, xidmətlər zərfinin tarifi ilə biz ödəyirik. Əgər ödəniş daha artıq olarsa, özəl tibb müəssisələri bilirsiniz ki, biznes və kommersiya maraqları ilə işləyirlər. Tutalım, hər hansı bir xidmətin dəyəri bizim xidmətlər zərfindəki dəyərdən 10-15% və s. miqdarda artıq ola bilər. Bu halda agentlik yalnız xidmətlər zərfindəki tarifdən ödənişlər edir. Xidmətlər zərfi ilə isə icbari tibbi sığorta üzrə Dövlət Agentliyinin saytında tanış ola bilərsiniz. Hər bir bölmə üzrə xidmətlərin belə deyək, bölgüsü verilmişdir. 8 kateqoriyadır təxminən. Laboratoriya xidmətləri, cərrahi tibbi xidmətlər, ilkin sanitariya tibbi xidmətləri. Yəni oradan tariflər də orada nəzərdə tutulmuşdur. Nəzərə almaq lazımdır ki, həmin göstərilən tariflərə 18% əlavə dəyər vergisi də əlavə olunur, sonradan tibb müəssisəsinə ödənilir. Mən təşəkkür edirəm Mahmud bəy. Poliklinikalardan bağlı məsələlərə ilk sualı Azərbaycan televiziyası verdi bununla bağlı. Deməli, göndəriş qaydasında dəyişiklik olunmasının əsas səbəbi elə bundan ibarət idi. Əgər əvvəl qayda belə idi ki, ilk olaraq poliklinikaya müraciət olması tövsiyə olunurdu, daha sonra isə digər xəstəxanalara, tutaq ki, böyük xəstəxananın ambulatoriyasına. Əgər sizi poliklinikada göstərilən xidmət qane etmirsə, orada çalışan həkim qane etmirsə, siz böyük xəstəxanalarda çalışan ixtisaslı həkimlərə birbaşa müraciət etmək istəyirsinizsə, tutaq ki, deyirsiniz ki, ailə həkiminə müraciət etmək istəmirəm, ixtisaslı kadra, kardioloqa getmək istəyirəm, endokrinoloqa getmək istəyirəm. Buyurun, gedə bilərsiniz. Artıq bunun üçün heç bir belə deyək, məhdudiyyət yoxdur. O ki, qaldı vətəndaşın gözləməyinə. Ümumiyyətlə bilirsiniz, icbari tibbi sığorta sistemində gözləmə bütün ölkələrdə var. Bizim ölkəmizdə bu çox azdır. Stasionar müalicə üçün bu 20 gündür, ambulator xidmətlər üçün isə bu 14 gün nəzərdə tutulubdur. Əgər sizin təcili və təxirə salınmaz yardıma ehtiyacınız varsa, onsuz da pasiyent gözləmir. Təcili halda müraciət edir xəstəxanaların təcili yardım şöbəsinə və yaxud təcili yardıma zəng vuraraq oradan xidmət almağa çalışır. Digər halda isə planlı müalicə və müayinədə isə gözləmək bəli şərtdir. Onlar özləri məlumatı deyil, onlar icbari tibbi sığortaları var, yoxsa yox?
Bütün ölkə vətəndaşları sığortalıdırlar. 2024-cü ilə qədər işləyən, işləməyən, pensiya alan, uşaq, yəni yeni doğulan uşaq belə bir saniyədir doğulubdur və o artıq sığortalıdır. Bütün ölkə vətəndaşları sığortalıdır. Sığorta haqqı ödəyib ödəməməsindən asılı olmayaraq. Çünki çalışanlar, işləyənlər, işə götürənlər icbari tibbi sığorta haqqını ödəyirlər. Digərlərin xərcini isə dövlətimiz üzərinə götürübdür. Buyurun. Biz bununla bağlı proqramımızı artıq açıqladıq. Baxın, xarici ölkədə təhsil almış həkim mütəxəssislərin tibb müəssisələrinə cəlb olunması. Çox sevindirici haldır ki, bizim bəzi xəstəxanalarımızda artıq uzman həkimlər çalışmağa başlayıbdır və hər bir tibb müəssisəsinə bu proqramdan yararlanmağı tövsiyə edərdik. Gördüyünüz kimi, əmək haqları heç də az deyildir. Ən az aşağı alan 5000-6500 manat dəyərində aylıq qazanc əldə edə bilər. Təbii ki, bunun üzərində də ola bilər. Bu proqram mən düşünürəm ki, uzman həkimlərin tibb məsələlərinə cəlb olunmasına və beləliklə də tibbi xidmətin səviyyəsinin artırılmasına əhəmiyyətli təsirini göstərəcəkdir. Buyurun, Samirə xanım. Hazırda xidmətlər zərfinin siyasının genişləndirilməsi istiqamətində işlər aparılır. 300-dən artıq yeni tibbi xidmətin daxil olması nəzərdə tutulub. Birinci kardioloji, travmatoloji və avtomoloji tibbi əməliyyatlardır. Eyni zamanda orqan köçürülməsi, endoprotez əməliyyatlarının sayının 300 limitinin daha da artırılması nəzərdə tutulmuşdur. Agentlik bununla bağlı müvafiq qurumlarla müəyyən müzakirələr aparır. Bununla bağlı yenilik olan ki, mütləq şəkildə elə bu zalda sizlərə açıqlayacaq. Sualınız yoxdursa, bitirə bilərik. Təşəkkür edirəm hər birinizə gəldiyinizə görə, minnətdarıq. Onu da qeyd edim ki, bu cür mətbuat konferanslarının aylıq əsasda keçirilməsi nəzərdə tutulmuşdur. Ümid edirəm ki, hər ay statistik rəqəmlərdən bağlı yanaşı bu cür yeniliklərdən də sizi maraqlarınıza cavab verə biləcək. Bir daha minnətdarım hər birinizə.